Ama hele gelirik oğlan evine. Kefiniz necədir? Anasısınız. Bəs? Bəs bəyin özü kim? Bizi... Sənsən? Sən bəysən? Neçə yaşın var? 25? Heç vermək olmaz. Hərbidə olmuşsan? Biz hərbidə olan üçün gedirik elçiliyə. Bir də bir-birini istəyən üçün gedirik. Ata, ana razı olsun. Salam eləyək. Adınız nədir? Səmayə. Hoş gəlmişsiniz. Salam eləyək. Siz gələsiniz. Siz kim? Nənəsi. Nənəsi, bu da babası? Bu dayısı. Dayısıdır. Bəs bu qardaş kimdir? Dostu. O qardaş sən də qapıdan qaçdın. Dayı oğlu. Dayı oğlu. Salam eləyək. Siz anasısınız? Bəli. Sağ olun, yaxşı olasınız. Qızı istəyir. Siz də istəyirsiniz, gəlin gəlsin. İlk dəfədir sizdə yəni, olacaq belə bir toy xeyri iş yoxsa olub? Olmuş, ilk dəfədir. Neçə evladınız var? Üç. Yoldaşınız haradır? Bursetdə. Harda? Ata bilmək, razı ol, deyil bəlkə onda. Bir dəfə getdiniz, vermədi. Nə deyirlər? Deyirlər, uzaqdır, bircə qızımdır. Nətər uzaqdır, hara uzaqdır? Aramızda bir saatlik məsafə var, deyil uzaqdır. İndi biz bir saatdə yenə gedəcəyik o tərəfə. Qardaş, çox əziyyət. Cəmaat elə bilirik, biz pulla gəlirik. Pulsuz falansız. Qardaş, pul aldıq səndən? Yox. Ayşə, baxırsınız. Görək alsaq, gedib, toyuna da çağırarsınız. Səni düşündüyüm qədər heç kəsi düşünmədim. Səni axtardığım qədər heç kəsi axtarmadım. Sənə vurulduğum qədər heç bağaşlıq olmadım. Sən bir başqasan ya. Vali, çox sakit adamı oxşuyursan sən, hə? Çox sakitsən. İndi ağlandan sonra yəni belə sakit olma, hə? Niyə? Niyə təri? Evdə hökmün olsun, bax. Görürsən, stol necə sirkələnir. Yoxsa belə vuranda heç stol sirkələnməyir. Gəlin, ana səyləşin görüm. Nənə gəlsin bu tərəfə. Nənənin adı nədir? Səmayə. Səmayə nənə. Yoldaşınız sağdır? Yox. Allah rəhmət eləsin. Niyə yaxşı baxmadınız kişiyə? Niyə? Nə bilim. Bu efri yaman xoşdur, bu xanım. Efri yaman sevir, ha? Efri sevirsiniz. Əcəli çatdı Allaha sizlər. Aha. Neçə yaşında dünyasını dəyişdi? 56 yaşında. Tez rəhmətə gedir. Oğul uşağı artıq evləndir, nəvə nəticəniz var? Hamısı, nəvə nəticəm var. Abi, çəhlərin ümumiyyətlə... Dünya görüşü olur, onlar sizcə verəcəklər mi qızı bizə? Mən düzü deyim, zarif sənə. Bir sakit olaq. Dayanım, mən gitməmişəm. Heç mənə xəbərim yoxdur, uşaq üzvü mənə çırağa gündür. Axsaq qalsaq bir sessiz getmək... Yox, bunlar dayısı, dayısına arvadaya gidiblər bir dəfə. Elə yaxşı verməyiblər. Orada axsaq qal olmalıdır, bir şey olmalıdır. Atası, anası hamısı gidiblər. Demişəm onu da. Demişsiniz mi? Mənə parmamışsız verməyiblər. Ona görə verməyiblər, təbii. Qayıtıb uşağı məndim, bala vermir də daha, neyincə axsaq. Nənədim, neyim, 7 ildir istəyirəm bu qızı. 7 ildir? 7 ildir, deyir, bir-birimizi istəyirəm. Hə, daha 6-7-dən tayın, nənənin sözünün qabanda söz deyirsən sən? Mənə deyən sözü də oğlum. Hə. Vermirdi, dedim, vermir, valla o qədər qızı var ki, neçə dəmi fədaliyirsən. Atan haradadır? O işlədir. Bəlkə tirazı deyil atan? Ata razı. Bir dənə yığ görüm atanı. Telefon işlətmir. Bəlkə kişi razı deyil? Razıdır, razı. Gidməli də ne bax? Ha, gedim, gedim də qız tərəfdən soruşacağım, görəm kişi gəlib, gəlib. Gidir, gidir, mən sizə yalan gedir. Necə tanış olmuşsan, harada görmüşsən qızı? Dayımın balcısı qızı. Ha, qohum, o tərəfdən biraz qohumluğu var. Amma, yəni, qız gördü sizi, bir könüldə min könlə aşıq oldu. Oldu, yoxsa danışı verirsəm telefondan qızdan? Bəs nə tər bilirsən, sən istəyir? Hərdən yəni danışır. Hərdən danışırsan. Səsimi eşitirik. Ali təhsilin yoxdur da, orta məktəb qutam. Qız bəs? Qız olur. Orta təhsilidir. Yaş nə qədərdir aranızda? 21-25. Sən də 25, onda 21. İndi hörmətli tamaşaçılar, bu anları siz izləyib görəcəksiniz. Biz gedəcəyik biraz sonra. Anasını götürərik, qardaş bəyi götürərik, bir də nənəsini götürərik. Yuxarı gedmək? Hə, ora getmək lazımdır. Gedək, görək, qızı verəcəklər bizə yoxsa yox. Məndə yaxşı baxt ola, bugün axşam baxt ola Çiçək taxıb yaxana, əlləri xoş baxt ola Qurbanım göz qaşına, deyiləm öz başına Mən çoxdan uçam ki, gəlim səni Allah mübarək eləsin, Allah xoş baxt eləsin Amin Allah, Allah
Namik müəllim, hələ oğlan evindəsiz, oğlan evində. İnşallah kavuşsun öz yarına, gem yemesin ayrılık hicran için, gem yemesin ayrılık hicran için, kaçmazdan gelmiş it oy nişan için, bari hadlı gözel nöcevan için. Ay kız hel almamışsın. Elə bir ki, hələ almışıq. Elə ürəyimizi sakit eləyək, əyləşin. Vale, sən də ürəyi buz kimi saxla. Əgər bunlar bu həvəslə giriblərsə, görün o evə necə həvəslə girəcəklər. İndi o, valla, yəni nəsə etmək lazımdır. Vale, gülsün üzümə sənin talih. İnşallah gülər Allah. Gətirin bir çay verin, çay, çay, çay. Əvvəl bizə bir hay verin, haycım. Çok sağ ol. Bala sana bir belədir. Yavaş yavaş belə gedib örgənim. Dolapda gedib praksiyada. İnşallah. Sakın bir söz söyləmə. Yüzümə bakma sakın. Sesini duyan olur. Sana göz kayan olur. Düşmanımdır seni. Annen bile okşasa benim bağrım taş olur. Düşmanımdır seni kim bulursa cana yakın. Annen bile okşasa benim bağrım taş olur. Mələki. Nə tərsiz? Tanıdınız məni? Canım, tanımıram səni. Oh. Ölürəm də böpüş üçün. Nə tərs, Namik müəllim gəlin evidir? Hə. Kəsək də içəri. Gəlmişik rayonda çəkiliş eləyə. Adınız nə nə? Vəzifə. Vəzifə nənə. Hə. Nə işindəsiz? Heç işində. 35 il fəhlə işləmişəm oğul. 70 yaşım var. Maşallah, maşallah. Namik qardaş evdədirmi? Qoz çırpır. Qoz çırpır. Qoz vaxtıdır. Hə, hə. O da Namik kişi. Yox, o. Qonşudur. Axundur bizim. Salam əleyki. Nə tərsiz? Yaxşı olun, çox sağ ol. Aa, bu nə almadı? Almadı? Hə. Gəl, gəl, biraz alma yığaq. Canım, gözüm, ömrüm, günüm, gözlərəm, gündüz, gecə. Əsir oldum bu sevgiyə, sevdim necə. Canım, gözüm, ömrüm, günüm, gözlərəm, gündüz, gecə. Əsir oldum. At. Hə? Baxır, ha, baxıb. Bu gecə baxmasın. Bu gün də elçiliyə gəlmişik. Namik kişinin qızına. Nəhə gülürsüz? Kim o, odur? O sizin yoldaşınızdır. Qız alanda ümumiyyətlə soruşurlar. Soraqlayırlar, necə ailədir, necə təhirdir? Çox ailədir, qonşumdur, çox gözəl, çox təşəkkürlər. Neçə uşaq var Namik müəllim? Namik müəllim, bir qızı, bir oğlu. Oo, bir qızı, bir oğlu. Ona qədər uşaqların üstündə yəqin əsər. Yəni, kimə verim, necə ailə olacaq? Siz deyəndə o, nə bilim, valla, özləri bilər, deyəndə konuşurdum. Qızlarınız var? Mənə varım, bir qızım var, ərdəşim. Tamam. Subay olsaydı, mən gəlsəm, verərdin qızı. 100%. Bax, bravo. Təşəkkür. Gedək, indi görək, Namik müəllim verəcək qızı yoxsa yox. Nənə? Toyda oynayansınız? Mənlə. Hə. Məsələn, belə təsəvvür elək toydur bu qapıda. Alım lay, gülüm lay, Səkinəday qızıl alayla. Başlayaq. Getdik. Alım lay. Başlayaq da əl qaldırıb edirəm. Hələ ona var onda.
İnşallah yaxın günlərdə bu qapıda qəşəng bir toy olacaq. Olsun. Razısınız? Hə. Yaxşı. Toyla razı olmaya bala. Aha, toy olmalıdır. Gəl görək, Namiq müəllim hardadır? Qozu harada çırpır? Ölürəm də kənd ev üçün. Gözü başı görədir. Sən ürəksən, mən sənin nəfəsin. Aramızda qalsın, heç kim bilməsin. Ay, ay, bura dərədir belə. Dərə bustandır. Aa, burada ayı, canavarsa da olurmu, nənə? Adəb, küllərdə olur da canavar. Kimi sana yoldaşınız? Ümiddir, 12 ildir. Allah rəhmət eləsin. Allah sizi ülənlər bizə də, sizə də can sağlığı. Amin. Har, giriş haradadır evin girişi? Bəbən, mən evin dalını nə gətirdin arxiyasına? Hələ belə Namikə çağırmağa. Ay, Namik müəllim. Əllərin nədir belə? Qoz. Qoz açmışam, dədünə. Qozu nəyə inəmişsən? Adı satmışam. Heç əlinin belə öpən olub bu. Adı, hə, çox öpətdi, nəvələrim dedi. Allah, sən də. Yaman gözün məni tutub, əsərdən öpürsən məni. Onu öp, onu öp, öp onu, onu öp. Nənə, gəl görün bura. Namik müəllim haradadır? Aşağıya dərədə harda varsan bilə dəmək bala. Namik müəllim! Səs gəlmir. Gəl bir kezə evə gedik. Evə qonaq şey eləmir, dəvət eləmirsiniz? Yox. Niyə? Namiksiz yox. Aaa, deyir namiksiz yox. Evin kişisi olmadan evə girmək olmaz, ha? Yox, yox. Görək, Namikdə biz çöldə mi qalaq? Deyir evin kişisi olmadan evə girmək yoxdur, zavr. Canlına. Hoş gördün Can nənə, Can nənə, salam ol. Necə sən nənə, Can? Sən də Namiksən. Ha, Can, mən də səni bala. Allah. Mən də səni qızım. Yeganə. Yeganə. Qalım ona bir yeganə. Yeganə. Harada oturaq? Yox, harada oturasın, bəs. Hələ oturaq. Hələ evin gəlinin hana, gəlin çıxmır qonaqları qarşı. Gəlin də gidik hələ üzünə. Bu evdə kim var? Heç kim, məndən başqa. Bak, uşaq səsi gəlirdi evdə sələ. Uşaq gəlib gitti, o üzgəni uşağı idi. Qonşuymuş. Qonşun uşağı. Nə varaq burada qalaq belə qapı ağzında? Nə bilim, ay yox. Qardaş, bir... Ay anam, canın dərd görməsin. Deyirəm bir yerdə oturaq, bu növdə yolu gəlmiş. Axşama qədər oturaq. Adaşın telefonu yoxdur. Yox. Telefon yoxdur, işlədim ya. Aa, evdə adam var ha, bu yalandan deyir nənəm. Vəssalam. Aa, qızım, haradadır? Ata nə vaxt gələcək? Ay, yox, yuxarı evlər dağıtır. Deyir bir saat gələcək. Bu nəyə yalan deyir? Nənə, nə saat? Deyir bir saat ata gələcək. Mən sənə deyim, yuxarı evlər iki otağı da dağıtı var. Çıxmırıq yuxarı. Hə, təzə düzəltməğa. Aha. Can sağlıq, burada otura bilərik. Gəlin, deyir ki, oturun burada. Yaxşı. Namik müəllim çağırın, Namik müəllimi. Dünyaya bir daha gəlsəm sevgilim, arar bulurum yine seni severim. Cenneti değişmem saçının teline, ömrümün yettiği kadar seni severim. Dünyaya bir daha gelsem sevgilim, arar bulurum yine seni severim. Neye bakırsan? Sənə. Baxırsan, görünür. Hə. Hara gedirik biz tez-tez? Füzuliyə gidəvardır. Nəyə getmişdik? Qız üçün. Qız üçün. İndi də qızı... İndi də qıza gəlmişik. Səndən çək, zahar gün məni öldürdüm. Nənə gözəl nənədir, nənə nurlu nənədir. İndi də qıza gəlmişik. Verəcək mi Namik müəllim qızı? Adı neçə yerdən istəyəvar, vermiyəvar. Niyə? Niyə vermir ailələr? Niyə verir? Sağ dediyim, qız qəşəkdir. Məsələn, oğlan da sakitdir. Oğlan evi də yaxşı evdir. Harda var oğlan evi? Biz tapdıq. Onlardan gəlirik. Harda? Onlardan gəlirik elə. İzah yerə vermədi o axir. Niyə ver? Mənə Türkiyə verdi ağa. Biz o xeyir haran deyirsən sən. Mən samolyotla getdim ey nənə. Qız bəlkə hafta olsun. Anası vermir də, anası. Anası nə deyir ki nə? Nə deyir? Anası deyir ki, hə. Yol uzaqdır. Bir ulaq dindi, vermirəm. Qız bir qızdır. Hə, hələ bir.
nene nene can nene can sana kurban nene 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 can nene can sana kurban nene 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 can nene can sana kurban nene vardısa hürmet katir koy söyleyeyim bir satır kızın anasın yola getir var kayışım bir dene kızın anasın yola getir var kayışım bir dene nene nene can nene can sana kurban nene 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 can nene ben sana kurban nene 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 can nene can sana kurban nene nene yola getir sağ ol can sağ ol. Bəs nəsə demək lazımdır, etmək lazım, bu qədər yol gəlmişik, nənə. Gəlmişsə, edə bilməmişsən, Allah nicət ver. Bə yox. Hay oğul, ver, siz də, mən nə edeyim, ver. Kömək edəcə, sən nənə, kömək edəcə. Adam, mən kömək edədim, sonra məni Gəlindən qorxur. Gəlindən. Gəlindən qorxursunuz? Hə, qorxuram. Mən səni kimi qaynana biləcəm əlimdə. Vallahi. Sən qızım, bax biz sənə heç yerə gəlmişik. Sənin oğlunun gözü könlün var, yoxsa? Biz yanından niyə gedirik? Anamın təbii yanına. Bax indi mən gedirəm anamla danışmağa. Birdən qalıb məni alçalıyor deyə mənim xəbərim yoxdur. Oğlanı tanıyırsan qızım? Hə, tanıyırsan. İstəyirsən oğluna getmə. İstəyir, can kızım istəyir. İstəyirsiniz? Ama göre evdekiler razı olacak mı? Duyanlara, duymayanlara, soranlara, sarmayanlara. Ben onu seviyorum çok, seviyorum, seviyorum, Namiq müəllim hansıdır? Qardaşdır? Ay, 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 Namiq müəllim. Nə tərsiz, nə var, nə yox? Qəşəng qoz funduq. Nə tərsiz? Nə edirsiniz? Bu sahə sizin sahədə, ha? Qəşəng. Efirdən tanıyırsınız da məni? Hara gedirik, nə gedirik bilirsiniz onu da? Axşam baxdınız. Yəni, çox sağ olun. İki qapıda olmuşuq, iki evdə olmuşuq. Burada da getdik qardaşın, evini yoxladıq birinci baxmaq. Yeganə xanım tanıyırsınız da? Bu boyda yolu məsələyə baxsın, bir şey gəldim. Evi birinci biz baxdıq, gördük necə bir ailədir. Çünki cəmatın qızını bədbəxt etməkdən ötürü onu edirik. Yol məsafə uzun olsa da biz yəni qət etdik, gəldik. Burada istədik ki, bir sizlə də görüşək. Siz çıxmaq istəmədiniz yuxarı. Konuşum var orada kohum. Arzdan yıkılıb əl. Skorunu gözləyirəm. Allah kömək olsun. Sınıb eləyib bir şey? O şey tərpəmir də yerdədir. Qoymuş o. Qozdan düşüb? Qozdan. O, qozdan düşən gəl sındırır. Hələ mən burada, bu qovdaydım. Narahat olma, 5 dəqiqə sonra biz burada yıxılıb qolumuz, qıçımız qırılacaq. Namiq müəllim, nəyə niyək? Nəyiniz gəlmişsiniz, xoş gəlmişsiniz. Çox sağ olun. Yəni, qızdan da soruşdu Yeganə xanım. Nə soruşdun? Anamın könlüm var. Nə dedi qız? Qız dedi ki, hə, mən istəyirəm, amma atam... Bir heç kim birimiz razı deyil. Anaz, ana da razıdır. Nəyə görə? Deyil də. Evi zəkişmişsiniz. Niyə razıdır sizdən? Yox, uşağı böyükdən boya başa çatdıran sizsiniz. Biz, bu nədir burada? Olsa da məndən bir gerək. Qızın pulu. Nə problem var, nədir ümumiyyətlə? Heç nə istəmir orada, uzaq yoldur, vermir də. Olan bir qızımdır. Kişisi uzaq yol, mən buradan Türkiyəyə getdim. Sən oyna olsun da. Razı deyil. Bəlkə siz bir bazı razı olasınız, ananı yola gətirək. Yox, heç biri razı olmur. Oğlanı görmüsünüz? Oğlanı görmüsünüz mü? Görməmişim. Bəs görmədiyiniz adamı niyə yox deyirsiniz? Bəlkə yaxşıdır. Xır görüblər də oğlanı da, mən oğlanı nə deyirəm, hər şey özü düşünür. Ailəsi bəs, ailəsinin ilə tanışsınız? Ailəsi də başqası deyil ki, biz qohumuzdur. Mən... Qohumdur? Qohumdur. Nə on? Yaxşı. Onlar dərdən. Yaxşı, yol, yoldaşınızın başına pis baxırlar onlar. Yox, pis baxırlar. Bəs onda problem nədir? Niyə ev istəmirsiniz gedə? Biz istəmir o da, olan bir qızımdır. Nə olsun bir dənə qızınız? Vermək istəmirəm uzağa, hələ yanında olsun. İstəyən var. İstəyirsiniz bu kənddən?
kimsə gəlsin alsın. Hələ bu kənddən olsa qohumlarım istəyir. 5-6 nəfər. Nə olar qızın qapısı şah qapısı. Zar qızın qapısına təbii. Çox adam elçə gedər. Amma biz də deyirik ki, da biz bu boyda yolu gəlmişik Namik adaşımız Namik müəllimlə. Namik mənə də burdadır. Nənə ilə gəlmişik. Nənənin yanındadır söhbət eləyirlər yuxarıda evdə. Da indi bu boyda yolu gəlmişik. Xanımınız razıdır? Xanımınız. Babası razıdır. Yazıq oğlan evi də boynu fikir qoy, bəyin oğurlanmasını kinoda. Gözləyirlər çöldə, indi gedək onlara biz necə deyək ki, vermədilər? Vermirlər, özləri bilmirlər. Ay qardaş, başa... Nəsə görmüşsünüz, bəlkə nəsə eşitmişsiniz o ailə haqqında? Mən heç nə eşitməmişəm, indi... Qardaş, nəsə söz adam oxşuyur, Zar, deyəmir. Deyin görək, nədir səbəbdən verməksiniz? Yoldaşım razı deyil. Uzaq yol məsələsidir o, Zar. Sən getmədən kamerasız yoldaşınla danışın. Son pişmanlık ne yarar? Her şeyi bedeli var. Olmadı ya. Son pişmanlık ne yarar? Her şeyin bedeli var. Buraya Nə oldu yeganə? Necə? Çox yaxın qohumlara, həm də qonşulara. Ağacdan yıxılıb qoz ağacından. Vəziyyəti yaxşı deyil, qanqaracılıqdır. Anası da atadı başını tutur, razı deyil. Zəvə, deyir yox, ha? Yox ki, yox deyil. Təcil yardım gəlir? Təcil yardım gəlir, o vəziyyəti yaxşı deyil. Belə elçi olmamışdı, çətin. Nəfəs nəfəsə qaldım, Zar. Nə oldu? Nə deyirsən? Nə deyirsən? Nə nə olu? Nəfəsə qaldım. Döyüblər? Bu kimdir bu balaca? Bacısı, ağlıya gəldi. Kimi bacısıdır, bəyin? Zar, nə oldu? Vermədilər. Nə bilirsən, bəlkə verdilər. Ürəkliyir. Ay, nə sərəsdir, ay, Zahar. Qalq ayaq üstə, bəlkə görüşək. Bəlkə toydu, qaqan, yotur da. Qalq ayaq üstə. Harada bizə vermədilər? Hə? Çəkmə. Ay, Zahar, rəyəm ardı, Zahar, ağlayacam indi. Ay, yəkə kişisə vermədilər, başqa yerə qeyb qız olacaq. Qalq görəmək. Hə? Bəlkə təbrik edək səni. Doğrudan. Hə? İnanmıyorum. Kövrəlmə, sonra efirdə baxacaqlar, deyəcəklər, qıza görə ağladı. Qızı biz dildirdik. Qızı danışdırdım mən. Qız deyir ki, mən istəyirəm, könlüm var. Mən istəyirəm. Hə, gedim ona, amma ata ilə ana narazıdır. Atatıb başını tuturlar. Dedim də, anası heç vaxt dedi ki, uzaqdır. Mən pisliyə görə demirəm. Bir dənə qızı da istəmirlər, uzağa versin. Amma atası bir söz dedi ki, atası dedi ki, başqa bir adama hə demişəm. Biz dedi, öz yaxın qohum dedi, hə, Zarə. Yox, qohumlarımıza hə mi demiş? Yalan deyirlər. Olsaydı qız özü mənə deyərdi, uşaq da niyə sözünü kəsərdi də hələ üçün. Sən heç də pis olma. Sən üzülmə, niyə üzülürsən ki? Nə oldu, olmadı, olmadı. Vermədilər, vermədilər. Təkcə ümidim siz idiniz, Allah. Təkcə ümidim biz idik. Bir gün ayrılmaq.
aşklar biter, hatıralar kalır. Kimi seversen sev, hep hatırlatır. Sanma bir başkası gelir gideni elbet arat. Bir gün aşkım vallahi biz de istiyerdik ki şad haberle gelək. Ama vallahi ben ne kadar da çalıştım, ne kadar da istedim, ama böyüdü boya başa çatdıran valideyindi, ata da, ana da, onların xeyri duası olmadan mümkün olan bir şey deyil. Bir de biraz qanqaraçılıq var zahar evlərində. Bir de kimsə qoz ağzından yerə düşüb, qohumlarından. Adını seçəcəksin? Vali. Vali. İndi anası da gələcək, anasından da bir söhbət edəcəyik. Amma hələ ki ala bilməmişik. Bir de anasından bəlkə də biraz... Biraz gedim yenə könlünü alalım. Söhbət eləyək. Söhbət eləyək, sən hələ göz zatan, görünmə, görək nə deyirlər. 5-10 dəqiqə də gözlə, yaxşı? Namiq müəllim, oğlan da əsdi, ağlayır, kövrəlir. Bunu ver getsin də, qardaş. Ver getsin, ənam. Bir azdan keçəndən sonra mən ağlayacağım. O saxır vaxtları ağlamaq. Valla, belə olmaz. Hamısı dilxor olublar, Namiq müəllim. Üzüldü oğlan da, çox pis oldum. Gəlin, təsdiyinizə salmayın. Bunlar 7 ildir bir-birini istəyirlər. Eşitmişsiniz qonşu kimi? Çoxdan istəyirlər. 7 il deyə bilmərəm, axı çoxdan istəyirlər. Bir-birini istəyirlər, çoxdan da istəyirlər. Aha. Qız da istəyir, oğlan da istəyir. Ana hara getdi? Hara qaçdı ana? Ana oradan da qaçıb, orada idi. Mən getdim ora. Biz də getdik, açdı. Mən suşa getdim parçalara. İndi bilmirəm. Otururuq, ana nə məsələdir? Orada yoxdur. İndi bu ana bizə görür ki, birdən saqqızın oğruyarıq deyə ona görə. Başqa adama həyat deyiblər, siz qonşusunuz da bilərsiniz. Yox. Hə, olsa bizi qapıdan içəri qoymazlar. Öyrənmişəm hamısını. O kənddə kiməsə yüngülvari hədə desələr, heç bizi qapıdan qoymazlar ki, qızımız deyil. Yox, elə bir ikinci işləyəni verəsə adamız adı da yox. Nənə, mən bu elçi daşının üstündə oturacağam, 3 gün 3 gecə. Elçi daşıdır, bax nənə bura. Ayıb bizə baxan, seyr edən bütün tamaşaçılar. Zəni qızı verməyənə qədər buradan getmirəm Bakıya. Oturacam açsız baxdıq burada. Dəqiq məlumat. Dəqiq. Mən də buradayım. Nağım xanım, yoldaşınız haradır? Bir dənə həy ona alaq çıxaq gedək də. Yoldaşınız razı deyil. Bir dənə çağırın, bir dənə gəlsin Yeganə xanımla danışsın, biz çıxaq gedək, zəhmət olmasa. Hadi bal, çubuq nağ mənim tərbiyəsiz var, mənim. Vi bilir qəng, qaqat rəvi, nə qandan. Vəzifə nə sən dağ başında bir gün gibi boynu bükük kalan yârim, dikenleri acımadan yüreğime eken yârim, bir kez sana ben kendimi ey, unutmuşum ey, aşkın ile kavrulmuşum sevdan benim. Bir dakika girelim bu kapıya, bu kapıya girelim. Burada her şeyi burada söhbət edelim. Bir de zahmet olmasın. Hiç kim gelmesin, xahiş edirik. Bir tane keçin. Yok yok burada, sağ ol hanım. Hamdur, hiç kim koymuyor, hiç kim koymuyor. Sevdan benim, küleyle valla burada yani oğlan da yazıq çox istəyir. Qızın özünü də biz dindirdik, o da istəyir. Uzaqlıq cəmaət Türkiyəyə gedir ərə. Budur. Moskvaya gedir ərə. 2 kənd, 2-3 kənd uzaqdır. Yəni orada narazı olmağınıza səbəb yoxdur. Mənim balam ölməsin. Mənim balamın ürəyi yoxdur. Mənim dinləri. Aha, bir dəqiqə, bir dəqiqə. Atanı dinlə. Buradan köçən hər bu kənddir. Aha. 3 gündür orada. Hə, bilirik. Həmin bu kənddir. Həmin qoğum qardaş da bu kənddən eyni kənddir. Bir dəqiqə sakit olaq, bir-bir danışaq. Bunun bayisi də o kənddədir. Bilirik. Bu oğlanın bibisi olur da. Əmsi, əmsi arvadıdır.
Sənin bacın? Əmisi arıq. Yəni bunu baxdıq, sorduq, onların da evinə baxdıq. Getdik qonaq olduq onlarda da. Birinci onları çəkdik, onların ailəsi çəkdik. Yəni ikisi də istəyirsə də bizim xətrimizə, yaxud da belə deyək, iki sevənin gəncinə. Bu kəndə vermək istəyirəm də. Ay bacı, o kənd oldu, bu kənd. Nə fərq var, kənd kənddir. Sənin qız köçəri quşdur, verdim uşdur. Siz narahat olmayın, siz narahat olmayın ki... Bax, toyda zar gələcəyin, abim gələcəyin, özüm söz verirəm, gələcəm. Belə ona qəşəng kimi bunlar, çəkəcə bunlar bazı bir-birini sevirlər. Hə, günah. Nə sevirlərdir bir-birini sevirlər. Biz də xahiş edirik. Oğlan da çox yaxşı oğlandı. İkisi də bir-birindən ötürü ağlayır. İnandırım sizi ki, mən bayaq bu səhnəni gördüm, çox kövrəldim. Allahın olsun. Gərək daşürək olasan ki, beləsinə bir göz yaşına dözməyə bacarasın. Köçəni də ağlayarsınız, indi niyə ağlayırsınız? Günah eləmiş olarsınız. Vallahi bunları mən istəyirəm. İkisi də istəyir. Oğlan da getdik biraz güngül var idi. İki qonşular avaşdan yıxılanda hələ cavabı ala bilməmişik. Allahın olsun ağladı. Bax balamız var, zar gördü. Uşaq əsisdir. Belli, mən bilirdim. Nənəsiz ürək dərmanı aldı işte. Ha, o istəyir ürək dərmanı. Ya bazımız üzüyü oladır. Yəni necə başa düşür anlayır. Ömür qısadır. Həyat fanidir, ömür qısadır. Hamımız qonaq bu dünyada. Sevənləri ayırmaq mən deyərdim ki, yer üzündə ən böyük günahlardan biridir. Bunu mən bax kameraya deyirəm, bütün hamıya deyirəm. İnsan ömrü çox qısadır. Valla, böyük günah eləmiş olarsınız. Qoyun xoşbəxt olsun. Namiq müəllim, yəni yoldaşınız deyir ki, bənlik deyil, anasıdır əsas. Ana, yəni... Nənə də razıdır, ata da razıdır. Siz də bir dənə bizim də xətrimizə. Bir yəni biz də nəzarətdə saxlayacağıq bu ailəni. Çalışacağıq mütəmadə gələk deyə. Yoldaşına baxır altından, gözün al. Bu sözü evində alın, o razı, adaş. Nə deyirsiniz, adaş? Gəlin görüm. Gəl bura, adaş. Gəlin bura, Naim xanım, zəhmət olmaz. Efirdə bütün dünya baxır. Bu Azərbaycan adət ənənəsidir, elçilik getmək. Aha. Allah xoşbəxt öləsin. Allah mübarək. Bir dəqiqə, bir dəqiqə, qoy ağızlarını alaq. Vəssalam. Aşık olmuşam gözəlim, düşübdür sənə meylim. Sevgili yarım daşların, alıb canımı neyinim. Aşık olmuşam gözəlim, düşübdür sənə meylim. Bir həftə sonra yerə gələr inşallah, eybi yoxdur. Nə deyirsən qadın? Vallahi şüç gəl, daha neyinim? Bir həftən sonra da gələr, eybi yoxdur. Yəni körvəlməyin, qız evi, naz evi, həmişə bu cürə deyirik. Düşün, düşün. Düşün, vallahi, bir səhv elə. Bir həftən sonra alacaq, narahat olma. Mən inanmıram sözün açığı. Bizim bir də gəldik, qonşularla biraz qanqaraçılıq gəldik. Heç inanma bir həftədən sonra da verərəm. Yox, yox, verəcək bir həftədən sonra. Verəcək, sənə elə demə, çal nə olub ki, yazıqları... Ha? Verirsə gidərəm. Bir dənə bu kamera bu tərəfə, neysə nə, başa düşəm bilərəm. Deyirəm ki, verirsə gidərəm. Yox, indi bu dəfə alınmadı, gələn dəfə alarıq. Bu dəfə bir hal deməlidir, bəlkə gələn dəfə... Nə qədər dedik, nə qədər xaiş elədik. Sən elə pis olmasın, elə ki, dünyada qız yoxdur, ha? Nə? Yoxdur. Neçə ildir istəyirsən bir-birini? 5-6 ildir. 6-cı ildir. Əcəb eləyib istəmirsən, əl ver. Təbrik eləyirəm. Təbrik eləyirəm. Mən təbrik Bu da şirinliyim. Berlindən gözəl, bax bu cürə saç şampunu, bədən, üz kremləri gəlin bacıya. Bizim adımızdan, Xəzər televiziyası. Bu da şirniyyətdir. Gedək bir üstünə iskən çay içək. Çay mübarək olsun, qışın mübarək olsun. Bizdə ürəkdən deyirik, bugün mübarək olsun. Deyən mübarək olsun, elçilik mübarək olsun. Bizdə ürəkdən deyirik, bugün mübarək olsun. Abəy, sevin sənin toy nişanındır. Abəy, sevin sənin toy nişanındır. Bəyi nəyə gətirdiniz? Məsəl var ki, bir qız bir oğlanındır. Məsəl var ki, bir qız bir oğlanındır. Bizdən qabaq gəl. Ey sən get, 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 çıx ayıbdır. Get, get, çölə çıx. Çölə çıx. Elçi gəldi zaur mənə yeganə. Oo, qafiyə bax. Elçi gəldi zaur mənə yeganə. Ayyatda qalan bu Xəzər ekranındır. Ay təzə bəy sevin toy nişanındır. Məsəl var ki, bir qız bir oğlanındır. Bugün hər gün kimi deyil, bugün sənə bir ehtirafım var. Ömür gəlir, ömür keçir, bizi yaşadansa sevgi olar. Ürəyim səni istəyir, arzusunu gözlərimə yazar. Mənə
hiç kes lazım değil. Bil ki sana tek ihtiyacım var. Bugün benim hayalimden geçen senin için nağmeye döner. Sevgiye ait olan her kelime tek seni terennüm eder. Bugün benim hayalimden geçen senin için nağmeye döner.